tamamilən razıyam onlarla və siz bilirsiniz ki, sizlə də müsahibələrimizdə mən dəfələrlə özüm də bunu qeyd eləmişəm ki, çıxarmayaq da. Ölkənin daxilində həll olunmalıdır bu tip məsələlər. Amma həll olunmursa, onda hansı çıxış yolu vardır? İndi mən həmin şəxslərə müraciət edirəm. Onlar ölkənin daxilində bunun həll olunması üçün nələri etdilər? Hansı səylər göstərdilər ki, deyirlər ki, çıxmasın kənara. Təsəvvür edək, gəlin təsəvvür edək ki, ölkədə bir 30 nəfər alim, tanınmış alim, mədəniyyət xadimi götürür, dövlət başçısına müraciət edir ki, bəs belə bir məsələ var da, bu məsələ cəmiyyəti çalxalayır, ölkədə bir qeyri-sabitlik mərkəzinə mənbəyi yaradır. Xahiş edib bunu araşdırın, dünya dağılmayacaq ki. Niyə eləmirlər bunu? Bunu eləmirlər, amma sonra beynəlxalq aləmə üst tutanlara başlayırlar ki, bəs deməsiniz, bu ölkənin imicinə xələl gətirir. Bəyəm 2000 hərbiçinin zorakılığa məruz qalması, vəhşicəsinə işgəncəyə məruz qoyulması, bu ölkə başucalığı gətirən haldır. Bəlkə başucalığı gətirir, biz bilmirik bunu. Desinlər, ola bilər biz bilmirik, həqiqətən. Yəni, bu argument deyil, bunun adı spekulyasiyadır, üzr istəyirəm. Hər şey öz adı ilə çalırsa, bunun adı spekulyasiyadır.